Aprel döyüşlərindən 5 il ötür. 2016-cı ilin aprel döyüşləri qələbəmizin başlanğıcı oldu. Düz 5 il bundan əvvəl şanlı ordumuz düşmənə layiqli zərbə vuraraq torpaqlarımızın bir qismini azad etdi. Bununla da 30 ilə yaxın işğal altında olan torpaqlarımıza qayıdışın əsası qoyuldu. Ordumuzun qələbəsi ilə nəticələnən 4 günlük döyüşlər zamanı Tərtər rayonunun Talış kəndi, ətrafındakı yüksəkliklər və Seysulan kəndi, Cəbrayıl rayonunun Lələtəpə yüksəkliyi, Cocuq Mərcanlı, Goranboy rayonunun Gülüstan kəndi, Tərtər rayonunun Qazaxlar və Suqovşan kəndi istiqamətində yollar düşməndən azad olundu. Milli tariximizdə 4 günlük müharibə kimi yadda qalan aprel döyüşləri bir daha bu torpaqların həqiqi sahiblərinin kim olduğunu düşmənə xatırlatdı. Nəhayət 2020-ci ilin sentyabr ayında ordumuzun həyata keçirdiyi uğurlu əks hücum əməliyyatı zamanı düşmən torpaqlarımızdan qovuldu. Müzəffər Ali Başkomandan Prezident İlham Əliyevin rəhbərliyi ilə dəmir yumruq əməliyyatı düşmənə sarsıcı zərbələr endirildi. Ərazi bütövlüyümüzü bərpa edərək 30 ilə yaxın kağız üzərində qalan BMT qətnamələrini yerinə yetirdik və tarixi ədaləti bərpa etdik. Qarabağ Azərbaycandır. Müzəffər Ali Başkomandan çıxışlarında və çoxsaylı müsahibələrində aprel döyüşlərinin əhəmiyyətini qeyd edərək bu döyüşlərin böyük qayıdışın başlanğıcı olduğunu vurğulayıb. Aprel döyüşləri bizim şanlı hərbi qələbəmizdir. Dövlətimizin, xalqımızın, ordumuzun gücünü göstərən qələbədir. Aprel döyüşləri nəticəsində bugün işğaldan azad edilmiş Füzuli, Cəbrayıl və Ağdərə rayonlarında Azərbaycan bayrağı dalğalanır. Bu döyüşlər onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmayacaq, nəyin bahasına olursa olsun öz ərazi bütövlüyünü bərpa edəcəkdir. Aprel döyüşləri eyni zamanda ordumuzun peşəkarlığını göstərmişdir. Əlverişsiz mövqələrdən əks hücum əməliyyatı apararaq ordumuz strateji mövqələrə sahib oldu. Aprel döyüşləri bir də göstərdi ki, Azərbaycan xalqı qəhrəman xalqdır. Bir də onu göstərdi ki, biz bu vəziyyətlə barışmayacağıq. Uzun illər Ermənistan rəhbərliyi, qeyd etdiyim kimi, miflər yaradırdı. Aprel döyüşləri bu mifləri, bu əfsanələri darmadağın etdi. Göstərdi ki, bugün əgər bölgədə güclü ordu varsa, o da Azərbaycan ordusudur.